Salam əziz və dəyərli izləyicilərimiz. Sizlərə Mehtabadda gözəl bir ev təqdim eləməyə gəlmişəm. Evimizin ümumi sahəsi 180 kvadratdır. Buradan Gənclər Parkına, Novxanıya, Mehtabadın mərkəzinə çıxışı var. Bura mənzilimizin hol hissəsidir. Belə geniş qonaq otağı. 38 kvadratdır qonaq otağımız. Gəlin. Ümumi yataq otağımız və yataq otağında ayrı hamam otağı var. Həyət evimizin ümumi sahəsi 180 kvadratdır, 3 sotun içərisindədir, 7 otaqlıdır, 3 saunz yeri var. Bu həyət evimiz kimə maraqlıdırsa, elə indi bizimlə əlaqə saxlaya bilərsiniz.